Əliyev Dövlət Sərhəd Xidməti və Müdafiə Nazirliyi hərbi qulluqçularının əmək haqqı pullarını hamısını Putinə göndərib. Deməli, məlum olub ki, Əliyev Xan kəndində parad keçirmək üçün boyun olduğu pulu hərbiçilərin birbaşa DSX-nın və Müdafiə Nazirinin maliyyəsinə ayrılan pulu götürüb və dollara çevirtdirib, sokarında hansısa bir banklarla dollara çevirtdirib və Putinin Xan kəndində bir neçə milyard boyun olmuşdu o parada görə, o lotuluğa görə, onu Putinə veribdir. Ona görə hərbiçilərimiz, Dövlət Sərhəd Xidməti və Müdafiə Nazirliyinin bütün hərbiçiləri ayın ikisində, üçündə pullarını almalıydılar. Artıq az qala ayın sonu yaxınlaşır, hələ pullarını ala bilməyiblər. Bütün pulu göndəriblər Putinə. Bunu mənə yazan generaldır. Fikir verin. Deməli, İlham Əliyev paradda bir neçə milyard söz vermişdi, verdiyi pulu hərbiçilərin, yəni Dövlət Sərhəd Xidməti və Müdafiə Nazirliyinin bütün hərbiçilərinin pullarını Putinə dollara çevirib veribdi. Ona görə bir aya yaxındır ki, hərbiçilər əmək haqqı almır. Bu məlumatı da Dövlət Sərhəd Xidmətinin generalı Cavid Abdullayev də bu məlumatı bilir, veribdi bizim başqa əməkdaşlara. Öz yaxın ətrafı ilə yeyib içərkən də Cavid Abdullayev deyib ki, prezident hərbiçilərin pulunu vermək üçün büdcədən silah alışı adı altında pullar silinəcək, amma həmən pullar birbaşa Putinə göndərilibdir. Cavid də deyib bunu. Cavid Abdullayev və onun qardaşı Səmədağa Abdullayev haqqında yaxın günlərdə çox ciddi məlumatlar və çox ciddi faktlar yayımlanacaq, pis görüntülər yayımlanacaq. Deməli, dəyərli əməkdaşlarım, hərbiçilərimizdə ayın ikisində veriləcək pul artıq bu gün ayın 18-idir. Hərbiçilərimiz pul almır bir aya yaxındır ki, yarım aydan çox deyil, bir aya yaxınlaşır. Yalandan deyirlər, silah almışıq, amma silah almayıblar. Xan kəndi paradını Putinə milyardlar verərək o şovunu göstərdilər. Bizim nə Qarabağımız var, bizim nə vətənimiz var. Bakımız da, Azərbaycanımız da, Rusun bir hissəsi də Farsın işğalı altındadır.